Məni 4 gün dayanmadan əllərim, qollarım bağlı qaldırırdılar bu nahiyədə. Hatta izləri var qollarımda, həmən yerdə. Qaldırırdılar göyə, çırpırdılar yerə. Təpiklərlə, 5 polkovnik, mən xanımı təpiklərlə öldürdülər. İnanın ki, çox acınacaqlı bir vəziyyətdir. Körpə uşaqlarım, yaş yarımında olan uşağımı diz üstü çökdürüb, evimdə ayağının patinkasını kürəyinə qoyurdu. Yaş yarımındakı uşaq nə qanırdı, dövlət nədir, vətən nədir, hələ dövlətçilik nədir, siyasət nədir? Azərbaycan Silahlı Qüvvələrinə mənsub olan şəxsi heyətin bir hissəsinin Ermənistanın maraqlarını təmin etmək məqsədi ilə casusluq fəaliyyəti ilə məşğul olmaqda ittiham edilməsi və həmin şəxslərə işgəncələr verilməsi, işgəncələrin Tərtər rayonunun Şıxarx qəsəbəsində yerləşən istismara yararsız və istifadə edilməyən 1-ci Ordu Korpusunun tabeliyində olan hərbi hissənin keçmiş qərargahında baş verməsi, eləcə də istintaqın Tərtərdə aparılması və s. səbəblərə görə Tərtər işi adlandırılan prosesdə zərər çəkmişlərdən biri olan Sevinç İskəndərli bildirib ki, o və həyat yoldaşı dəhşətli işgəncələrə məruz qalıb. Deyir ki, həyat yoldaşı azadlığa buraxılsa da 2 dəfə intihara cəhd edib, hal-hazırda səhhəti çox pisdir. Xanım İskəndərli 4 günlük işgəncəyə məruz qaldıqdan sonra buraxılarkən öz azyaşlı övladı ilə şantaj edildiyini, bu kimi hallarla rastlaşmış insanların belə şantajlara görə illərlə susmaq məcburiyyətində qaldığını bildirir. Təfərrüatlar video reportajda. Zərər çəkmişlərdən İskəndərli Sevinç başında maska 5 polkovnik tərəfindən işgəncə görmüş xanım. Yoldaşım 18 gün ağır işgəncələr görmüş. Və 2 ay komada qalmış. Hal-hazırda da hal vəziyyəti çox ağırdır. Hələ də ailə üzvlərini tam tanımır. Hələ də bədənində tox işgəncə izləri, sürümələr gedir. Qaraciyərdə dağılma, sidik hissəsində dağılma və təpiklə dönmüş nahiyələrdə qanqren olduğuna görə kəsilmiş yaralanır. Hələ də sağalmamasından vəziyyəti ağır vəziyyətdə qalmaqda davam edir. Tərtər elə bir qətliyamdır ki, bu faciəni bizim ən yaxınlarımız, ailələrimiz belə heç vaxt illərcə bilməyib. Çünki bizlərə elə bir anlamadır ki, vətən xaini. Bəli, bayaqları dayı bəyan etdiyi kimi, hamımız tərtif olunmuş rütbələrlə, vəzifələrlə, vaxtı ikən əlqışlanmış medallarla, fəxri fərmanlarla, mükafatlarla tərtif olunmuş hərbi qulluqçularıq və sizlərin içində mən tanıyan bir xanım da var və illərdir o mənim ailələrimə şahiddir. Şəhid ailələrinə, qazi ailələrinə yeri gələnlərin ailələrimiz böyük olur. Nədir bizlərin günahı? Vətəni sevmək. Nədir uşaqlıqdan gözümüzü açandan bəri ayağımızda patinka barır balalarını gedə bilmədi zərə qoyucuqlə qoy xidmətlərimiz. Nədir bizim körpələrimiz belə sütlə altındır. Bizim tək günahımız vətəni sevməkdir. Vətəni satmaq deyilən bir kəlməni heç kim bizim yanımızda ağzından çıxartıb çəkə bilmək, cəsarət edə bilməzdir. Nəyin ki, bizlərin özü. Mənim yoldaşıma qoyublar ki, gecə görmə cihazları satıb 12 dənə tank satıb. Mənim yoldaşım xidmət elədiyib postda hərbi qulluqçu ayaqlarımla çıxa bilməzkən 12 dənə post, 12 dənə tank necə satılır? Bir tank gecə xoddananda 6 metr, günüz xoddanda 3 metrdən səsi duyulur və bir tank 5 dənə şəxsi heyətlə xoddanır. Bir qadadan bu tanklar çıxardılanda heç vaxt bir hərbi qulluqçunun ayağına çıxa bilmədi postlara necə çıxardılıb satılıb bu tank. Minalanmış sahələrdən necə keçirdilir bu tank. Görün ki, ağla əqidəyə sığmaz bir şeydir. Mən daxili xidmət edən hərbi qulluqçu olmuşam və mənə bəyan edirlər ki, daxildən məlumatlar toplayıb, yoldaşıma verib, yoldaşım da post boyu ermənilərə satılmış. Bəli, mənim özüm 4 gün hərbi prokurorluqda işgəncə görmüşəm. Yoldaşımızın kimlə əlaqədə olmağı, düşmənlə əlaqədə olmağı, evimdə gəlib axtarış edirlər, silah axtarırlar, serf axtarırlar. Bugün hərbi qulluqçuların aldığı maaşdan artıq heç birimizə sir deyil. Mən hərbi qulluqçu olaraq o serfi evə hansı maaşına qoyduğumu bilmirəm. Və mənim günahım nə idi? Nəyi evə? Evimizə serf qoyub, bilmirəm hansı dövlət bizə nə üçcə verir ki, biz evimizə serf qalaq. Bizi vətən xainliyinə, vətəni satmaqda iddiam edirlər. Siz görürdünüz, siz işgəncələr çəksəniz? Bəli, 5 dənə polkovnik rütbəsində hərbi qulluqçular idi, Tərtər prokurorluğunun hərbi qulluqçuları.
Sən mən xüsusi istənilmişəm. Niyə? Azərbaycanda qərbi Azərbaycandan olan mənə və qərfi yer azadıqlı insanları hər birimiz tanıyırıq. Qərbi Azərbaycan çünki bizim Azərbaycan ayrılmaz bir hissəsidir. Mən qərbi Azərbaycanıyam. Görün bizim başımızda nə qədər ermənilərə daş eləyən savadsız general polkovniklərimiz var ki, məni erməni qızı adlandırırdılar. Yoldaşımı erməni qızı adam, alan hərbi qulluqçu kimi adlandırıb işgəncə verirdilər. Qərbi Azərbaycanlılar nə vaxtdan xanımla, bəli, erməni olublar. Sizin etmiş keçin. Çıxanda da hər birimizə hədələyirdilər ki, siz bura gəlməmişsiniz, siz burada olmamışsınız, əks təqdirdə bunu açıb-açıb etsəniz, bunca zaman susan hərbi qulluqçuların hər biri mənim kimi çantaj edilib, ailələrindən, körpələrindən, uşaqlarından. Mən də onlardan biri övladlarımla illərdir şantaj olundum ki, bir yerdə açıb danışsam bu şeyi, evlinin qabağından uşaqlarını yoxa döndürəcəyik. Bir valideyn kimi təbii ki, buna susdum. Amma bu qədər günahsız hərbi qulluqçunun həbsi, günahsız hərbi qulluqçuların ölümü, işgəncələri, maxı kimdir? Polkovnikin ağzını tırır, polkovniki öldürür, əlini qolunu bağlayıb tulluyur. Vətən xaini o heç vaxtı tərtərdə, heç bir sərhəddə vətən xaini olmadığı tərtərdə varsa belə bir sübutunuz, biz tələb edirik. Çıxardın, biz bu dövlətin qanunlarına tabi vətəndaşlarıq. Biz hər bir qanuna razıyıq, veriləcək hər bir cəzaya razıyıq. Amma bir dənə sübutunuz yoxdur, sərhəd boyu bilməyənlər bilsin. Bizim şarlarımız var, şahin gözlərimiz var. Gecə yerdə gəzən qarışqanı belə rəng fosforunla müşahidə edən kameralarımız var. Hətta sərhəd boyu rayonlara qıraq bir Bakı şəhər sakini belə daxil olanda sırada onu müşahidə edir. Kimə gəlib, kimə gedir. Necə olur ki, postlarımız bu qədər yersizlikdir, minalanmış sahələrdir. 2020-ci il Qarabağ müharibəsində də gördük ki, sahə boyu minalayara düşər, nə qədər məhbulan hərbi qulluqçularımız oldu. Keçidlər bu qədər asandıydı ki, bu qədər hərbi qulluqçunu yalanan, asan keçməklə erməniyə satılmaqla iqtiham edirdilər. Qarşı tərəflə hər hansı bir alışveriş mümkün deyil. Qeyri-mümkün idi. Orada quş belə, bir heyvan belə o minaların üstündə çıxanda partlayış olurdu. Bu qədər nəinki hərbi qulluqçular, nəinki postlar, nəinki erməni sərhədləri, bizim sərhədlər. Sərhəd boyu kənd rayonunda qalan sakinlərin evləri belə göyə qaldırılan şər vasitəsilə müşahidə olunur. Bu qədər mi Azərbaycan sərhədləri yəsiz idi? Deyərik ki, yəsiz idi, bazar idi. Hara baxırdı korpus komandiri, niyə həbs olunmalı? Ən birinci korpus komandiri həbs olunmalı idi. Nəyə görə bizlərə bu qədər işgəncə verildi? Tələbimiz bizləri ki, tərtər prokurorluğunda da araşdırılman aparırdı. Yoxa döndü, araşdırmalar döndü, buradadır. 6 aydır bizlər oyalanırıq. Əsasdır, qatillər niyə tutulmur? Mən bir ana kimi bugün övladlarıma hələ də verəcək cavabım yoxdur. Niyə? Nəyə görə? Bu qədər oğullarımız çürür içərdə. Nəyə görə? Sizin yoldaşınız nəfisədə yoxsa öldürür? Xeyr, hal-hazırda hələ də 5 ildir. Ağır vəziyyətdə xəstəxanadadır, hələ də sağalmır o insan. Tokların, işgəncələrin verdiyi zərərlərdən o insan hələ də... Həbsdən azad olunur. Həbsdə deyil, xeyr, azadlıq alıbdır. 2 dəfə də intihar edib o insan. Bu adı üstündən götürmədiklərdən görə canına qəsd edib özünü asıbdır. Və ondan sonra da yenə dəfələrlə komada qalıb o insan. O insan buradan nəfəs alır və sülüm qidalanmayla hələ də yaşayır. Nə idi bu zabitlərin günahı nə idi? Bizlərin günahı nə idi? Övladlarımız var, sabah deyəcəklər, gətir ver vətənə. Və vətən xaini adı qoyulmuş bunca övlad, bunca hərbi qulluqçunun sabah övladını necə bu vətənə əsgər deyin götürəcəklər? Necə tələb eləyəcəklər? Nə üzlə gələcəklər bizim qapımıza? İstintadımın gedişətindən narazıyıq. Azad olunsun bizim oğullarımız, günahsız oğullarımız niyə yatır? Onlar azad olunsun, ölənlərimizə şəhid adı versin. Heç olmasa oğullarımızın, şəhid olan oğullarımızın anaları, yoldaşları təskinli olsun. Burada olmayan Xavər xanım var, Rəvənə xanım var. Cavan gəlinlərimiz nəyə görə başsız qalmadı? Bugün balalarına cavab verə bilmir.